Bakıda regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunan konferans keçirilib. Rayon icra nümayəndələrinin, iqtisadçıların, sahibkarların da iştirak etdiyi toplantıda İqtisadiyyat Naziri Şahin Mustafayev regionların sosial-iqtisadi və sahibkarlığın inkişafı istiqamətində görülən işlərdən danışdı. Dünyada biznes mühitinin qiymətləndirilməsi sahəsində ənənəvi olaraq dərc edilən hesabatlarda Azərbaycanda həyata keçirilən iqtisadi islahatların daim diqqət mərkəzində saxlanıldığını dedi. Bildirdi ki, ölkədə sahibkarlığın dəstəklənməsi, start-up, mikro-iqtisadi sahələr inkişaf etdirilir. Sadələşdirilmiş vergi 4%-dən 2%-ə enib. Kənd təsərrüfatımız subsidiyalaşdırılması və vergilərdən azad olunması, texnika və gübrələrin güzəştli şərtlərlə verilməsi, lizing xidmətlərinin təşkili, investisiyaların və ixracın təşkili, lisensiyalaşdırmanın təkmilləşdirilməsi, yoxlamaların dayandırılması müddətinin 2021-ci ilin yanvarı 1-də uzadılması, yerli istehsalın stimullaşdırılması məqsədi ilə dövlət satın almalarında yerli məhsulların dəyərinə 20% güzəştli tətbiqi, İxrac təşviqinin verilməsi və digər dövlət dəstəyi mexanizmləri ölkədə sahibkarlığın inkişafında mühüm rol oynayır. İqtisadiyyat Naziri ölkə sahibkarlarına yaradılan şəraitin yüksək səviyyədə olduğunu da qeyd etdi və vurguladı ki, biznes mühitinin yaxşılaşdırılması istiqamətində işlər davamlı olacaq. Görülən işlər, aparılan islahatların yüksələn xətlə gelişindən razı qalan iş adamları və mütəxəssislər də bu konfransın əməkdaşlığın genişləndirilməsi baxımından da faydalı olduğunu dedilər. Biz buna inanın ki, hər il burada çox problemlərimizi həll edə bilirik və burada qaldırılmış məsələ həll olunmamış qalmır. Yəni bu çox önəmli bir forumdur və bu şəkildə bunun təşkili çox ciddi məsələdir. Düşünürəm ki, bundan həm sahibkarlar, həm dövlət qurumları ciddi faydalanırlar. Burada sahibkarların qarşılaşdıqları problemlərlə bağlı fikir və suallar səsləndirildi. Konfrans işini müzakirələrlə davam etdirdi. Bəturə Nəbiyeva, Rahib Səfərov, Space.